Növbəti dəfə ölkə çempionatının qızıl medallarını qazanmış Qarabağın Çempionlar Liqasındakı potensial rəqibləri müəyyənləşib. İlk təsnifat mərhələsində mübarizə aparacaq Ağdam təmsilçisi səpələmişlərin səbətində yer alacaq. Komandamızın rəqibləri arasında Çefer Klur, Partizani, Valyur, Riga, Ferencvaros kimi klublar var. Celtic, Batayş, Gəncə, Slovan və Astana kimi klublar Qarabağla eyni səbətdə yer alacaq. Bu səbəbdən də adı çəkilən kollektivlər ilk mərhələdə Azərbaycan çempionu ilə qarşılaşa bilməz. Çempionlar Liqası 1 və 2-ci təsnifat mərhələlərinin püşkatma mərasimi iyun ayında keçiriləcək. Qeyd edək ki, Qarabağla yanaşı Səbail və Neftçi ölkəmizi Avropa Liqası turnirində təmsil edəcək. Naxçıvanda baş tutacaq ölkə kubokunun final maçından sonra Avrokuboklara yollanacaq 4-cü komandamızın da adına aydınlıq gələcək. Bu ya Qəbələ, ya da Sumqayıt komandası olacaq.